Prezident ötən gün haqlı iradlar səsləndirib. Xüsusilə Nazirliyin bəzi sahələrdəki fəaliyyətsizliyi ilə bağlı fikirlər söyləyib. Bütün tapşırıqlar icra olunacaq. Bunu Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Başnazir Əli Əsədovun sərəncəmi ilə yaradılan komissiyanın işi ilə bağlı keçirilən brifingdə deyib. Nazir bildirib ki, əraziden keçən Gədəbəy çayı və Mis çayının sularında siyanit və digər toksiki maddələr aşkarlanmayıb. Onun sözlərinə görə monitoring zamanı götürülən torpaq nümunəsi əsasında hazırda təhlillər aparılır və nəticələr bu ayın 25-də məlum olacaq. Muxtar Babayev ilkin monitoringlər zamanı aşkarlanan nöqsanları da diqqətə çatdırıb. Tullantı ambarının layihəsi üzrə verilmiş ekoloji ekspertiza rəyində qoyulmuş ekoloji tələblər pozulmuşdur. Belə ki, toksiki maddələrin kənarlaşdırılması üçün bəndin arxasında aidiyyatı dövlət orqanları ilə razılaşdırılmadan çay məcrasının yaxınlığında ehtiyat tullantı gölü yaradılmışdır. Tullantı sularında zərərli maddələrin, xüsusilə cyanid, ağır metallar, hidrogen sülfit, amonium və nitrat ionları miqdarının minimuma endirilməsi, ambardan ətraf mühitə, atmosfer havasına, hidrosfera və torpağa zərərli təsirlərin, xüsusilə ətrafda yayılan iyi qoxunun aradan qaldırılması üzrə zəruri tədbirlər görülməmişdir.